1560 manat. Aa. 1560 manat. Çox maraqlıdır. Bu dəfə nə mesaj görürsüz? Banko Bakıya təşəkkür edirəm. İnşallah qutumuza da göz dəyməz. Hələ ki davam. Oyuna davam və bankın təşəkkürünə tamam. Sağ olsun bankirimiz və təbii ki Namiq bəy oyuna davam deyir. Oyuna davam deyir. Və hazırda ən az səs toplayanları rejissorumuzla əlaqə saxlayırıq. Mən xatırladım bir daha. Bəli, artıq məlumdur, ən az səs toplayanlar. Mən istəmirəm, daha çox həyəcanlandırım və bu dəqiqə deyirəm. Beləliklə, SMS nömrəsi 15 olan, SMS nömrəsi 15 olan Pərviz bəy, sizsiz 1,9% səs faizi ilə. SMS nömrəsi 8 olan, 8 nömrə, 0,99% səs faizi ilə və SMS nömrəsi 13 olan Türkiyəli müsafirimiz Hacı İbrahim Əlaçıq ən son və ən az səs toplayan 0,82% səs faizi ilə. Buyurun, İbrahim bəy, buyurun. Az səs toplamısınız, ən az səs toplamısınız. Bu qismətdir, yəni mən də çıxa bilirim, başqası da çıxa bilir burdan. Yenə də mən arkadaşlarıma, dostlarıma təşəkkür edirəm. İmkanları var, SMS göndərsinlər. Oyuna davam edək. Oyuna davam. Tam dəstək, hep dəstək. Təşəkkürlər. Qısa, lakonik, səs istədi. Və qutu seçimi. Səddam qardaşımın fikrinlə, bir vaxta fikrini öyrənmək istəyərdim. Çünki bizim dostluğumuz da var, verilişdən əlavə. Oyundan alıb dostluğumuz da var. Təki sona qədər olsun. Namiq Ruya xanım qutusuna iki dəfə getdin, qayıtdın. Məncə sən bu qutunu seç. Burada göy. Bu dəfə bu qutunu seç, göy çıxacaq. Bayaqlarda fikirlər. Ruya xanım qutusunu hələ ki saxlamaq istəyirəm bir tur. Bir tur. Qərar, qəti qərar Altı. Lazımdır. Qəti qərar. Altı. Nuranə xanım İbrahimova. Nuranə xanım, buyurun, buyurun. Hər kəsin axşamı xeyir olsun. Mən indiyə kimi heç bir şey hiss eləmirdim qutumda, amma niyəsə bu dəfə qırmızı hiss eləyirəm. Onda 14 nömrə Ruhiyyə xanım. Ruhiyyə xanım. Heç ara qaçdı yoxdur. Artıq qutunu açın. Açım sonra sözümü deyərim də. Deyin. Yaxşı, yaxşı. Qutunu açın ondan sonra. Ay, yaxşı. Gör necə sığortala deyir Ruhiyyə xanım özünü. İndi qırmızı çıxsaydı ona görə də, dedi qutunu açım sonra, deyəcəkdi ki, mən demişdim. Göy çıxsa, deyəcəkdi ki, ürəyimə dammışdı, onu demək istəyirəm ki, açıram. İşte deyəsi deyil. Buyurun, buyurun. Dokuz, səkiz, yedi, altı, beş, dörd, üç, iki, bir, sıfır. Təbrik. Yes. Buyurun Ruhiyyə xanım. Namiq, təbrik edirəm, Mikayl. Mən evdə sizə sağlıq, biraz xəstələnmişim, oğlum qoymurdu gəlməyə. Deyir daimama, 10 ildir lotari alırsan, bircə maddə pul udmamısan. Getmə, onsa bəxtin yoxdur. Dedim, ay oğul, bu SMS-i Allah qismət eləyibsə, indi bu inşallah mənə doğru çıxmaq qismət olar. Yenə imkanlı şəxslərdən, bütün Azərbaycandan, böyüdüyüm Şəki şəhərindən, Yevlax rayonunda doğulduğuma görə Yevlaxdan, bütün Azərbaycandan səs gözləyirəm. Sağ olun. Sağ olun,
Mən Ruhiyyə xanımın sözünə qüvvət deyim. Öncə deyim ki, Ruhiyyə xanım, deyirsiniz lotereya məsələsinə toxundunuz. Siz oyuna gəlmişsiniz, qatılmışsınızsa, təbii ki, bəxtiniz gətirib öncəki bu oyuna qatılmışsınız. İkinci də, yəni qatılmayan adamlar deyə bilər ki, mən necə udum, necə olum. Bir məsəl var mən deyim, bir nəfər dizin qoyur yerə, Tanrıya yalvarır ki, Ya Rəb, mən də ömründə bir dəfə lotereyada udum. Gəlir, yalvarır, gedir, yalvarır, gedir. Bir gün də qeybdən bir səs gəlir ki, ay bəndə, bircə dəfə get, lotereya al, gör udursan yoxsa yox. Siz də bu oyuna düşmüşsünüzsə, deməli, bəxtiniz gətirəcək və sizə səs göndərəcəklər, dəstəkləyəcəklər. Və əsas oyunçumuz Namiq bəy. Qutular. Kamam, həyəcan get-gedə artır burada. Təbii. Amma o qədər də həyəcan artmamalıdır. Kifayət qədər qırmızılar qalır. Sal Rüstəmov. Yəni seçiminiz? Seçim yox, fikrim hocam, məsələdim. Fikrini. Hər halda. Buyurun. Adam. Demək istəyirəm, yəni bu bir qismətdir. Bayağı Mikail bəyən dedi, o məsələ bir, mən də bir məsələ demək istəyirəm. Bu şansdır düşüb hər birimizin əlinə. O şansı, yəni bir balaca özümüz dəyərləndirməliyik. Bir də Allahın qismətidir, qurban söz olmasın. İkincisi də bir ki, həmişə Allahdan dilə edir ki, mənə ruzu yetir. Yəni bu bir neçə il Allah Taala'ya yalvarır. Allah Taala bir gün bunun dualarını qəbul eləyir. Bunun yolunun üstünə bir kisə qızıl atır. Kiminsə atındanmı, yəhərindənmi düşür ki, yəni bu buna qismət olsun. Bu yolda körpüdən keçən yol olur. Bu kişi də gəlir həmin qızıla çatmamış, körpünü keçməmiş. Deyir ki, gözlərimi bağlım, görüm körlər bu körpünü necə keçir. Keçir, gedir, o qisməti döyülmür. Rabbim, bugün sənin qismətində nəsə varsa, Allah Taala yazıbsa, o sənin qismətindir. Bəli, inşallah sənə uğurlar varsa, 20 nömrə, zəhmət olmasam. Qərarınız, deməli? 20. Zal Rüstəmov. Zal bəy, buyurun. Yenə deyirəm, yəni mən bu verilişə baxırdım başqa kanallarda da. Yəni orada hiss eləyirdim, nəsə hansısa bir qutularda hiss eləyirdim, rəqəmləri də düz tapırdım. Amma 3 oyundur, burada iştirak eləyirəm, qutu açıram, heç bir şey hiss eləmirəm. Öncə mən, siz təbii qutunu açın, biz həyəcanı yaşayırıq. Kanallar dediniz, çox adam müqayisə aparır. Gəlin, yəni digər dövlətlərdə olduğu kimi müqayisə aparmayaq. Bura sevimli kanaldır. Bravo studiyasının təqdim etdiyi davam ya tamamdır. Necədir? Davam ya tamam gözəldir. Axıra kimi davamlamış olurlar. İnşallah, üzr istəyirəm. Ən az. Buyurun. Çox üzr istəyirəm. Dostum Namiqə yenə də təşəkkürümü bildirirəm. Çünki 20-ni sırf o mənə təklif edir ki, 20 nömrəli qutunu açdır. Nə vaxt dediniz onu? Qutunu bilmir. Belə Namiq bələdiyə.